Bu tip suallarda saat egrebi istiqaməti, saat egrebi əksi və qarşı qarşıya baxa bilərik. Qarşı qarşıya necə nəzər tutulur? Yəni 11 ilə 15 qarşı qarşıyadır, 13 ilə 17 qarşı qarşıyadır. Burada saat əqrəbi istiqamətində baxırıq. Uyğunluq necədir? 11-in rəqəmləri hasili. 1-1-in hasili edir 1. 21-in rəqəmləri hasili 2-1-in hasili edir 2. 13-ün rəqəmləri hasili 1 vur 3 3 edir. 22-nin rəqəmləri hasili 2 vur 2 4 edir. 15-in rəqəmləri hasili 1-i 5-ə vuranda 5 edir. 32-nin rəqəmləri hasili 3 vur 2 6 edir. 17-nin rəqəmləri hasili demək 1 vur 7 edir 7. İndi uyğun olaraq baxsaq, uyğunluq nədir? Rəqəmləri hasili demək oldu 1 2 3 4 5 6 7. İndi bizə lazımdır rəqəmlər hasili 8 olsun. Cavabı varianta görə tapırıq. C variantına baxsaq 81 verilib. 8 1-in hasili edir 8. Yəni hasil bu hissədə 7 olmuşdur. Bizə lazımdır hasil 8 olsun. Doğru cavab olacaq C variantı.